Real partiyasının sədri İlqar Məmmədov Milli Şuranın sabah Bakı vaxtı ilə saat 15:00-da məhsus rayonu təşkil edəcəyi mitingdə çıxış edəcək. Bu barədə Real sədri öz Facebook profilində məlumat paylaşıb. Sitat: Milli Şuranın 19 yanvar 2019-cu il mitingi ilə əlaqədar olaraq bugün yanvarın 18-də Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü AXP sədri Əli Kərimli mənə dəvət məktubu göndərdi. Real İdarə Heyəti açıq səs vermə yolu ilə dəvət əsnasında iştirakın mümkünlüyünü qəbul etmişdir və bu mitingdə Realın adından dəstək nitqi ilə çıxış etməyi mənə həvalə edib. Baxmayaraq ki, hazırda sağlamlıq durumum bunu çətinləşdirir, amma qatılıb siyasi məhbusların müdafiəsinə çıxış edəcəyəm. Qeyd edək ki, Müsavat Partiyasının da əksər funksionerləri Milli Şuranın sabah baş tutacaq mitinginə dəstək bəyanatı ilə çıxış ediblər.